Zəngini gözləyirəm, zəngini. Bax, tarix telefonu kəşf eləməklə heç nəyi dəyişmədi əslində. Sadəcə gözləməyin daha bir növünü yaratdı. Həyatsa səni ömründən almaqla ağrımağın özünü yaratdı. Həyata baxıram, həyətə, əkdiyin ağac bir gün yonulub tar olacaq. Mən də köynəyimi o tarın səsindən asıb qayıdacam. Fincandakı suyun bir gün qar olacaq. Mən də şərfimi o qarın izindən asıb qayıdacam. Və bir gün mütləq, bir gün mütləq, dur əzizim, dur keç ömrümdə yat deyib, səni həyatdan oyadacam. Yaxşı olsun, sən deyəndir, sən deyən. Xatirələr yırtıcıdır, xatirələr quduzdur. Amma bil ki, biz sevgi kimdir əvəzinə, sevgi nədir sualını verəndə uduzdur. İndi həyata baxıram, həyata. Və baxıb görürəm ki, yoxluğun ən böyük ölçü vahidi sənsən.